Nadir hallarda rast gəlinən və ağcaqanadlar tərəfindən ötürülən şərqi at ensefaliti virusu səbəbindən bir nəfər ölüb. New Hampshire Səhiyyə və İnsan Xidmətləri Departamenti bildirib ki, bu virusun səbəb olduğu insan infeksiyası sonuncu dəfə 2014-cü ildə qeydə alınıb. 3 nəfərdə bu infeksiya aşkarlanıb, onlardan ikisi ölümlə nəticələnib. Rəsmilər hesab edir ki, bu təhlükə iqlim dəyişikliyi səbəbindən olur. Ağcaqanad dişləməsindən qorunmaq üçün səhiyyə işçiləri həşərat qovucu vasitələrdən istifadə etməyi, açıq havada qoruyucu paltar geyinməyi tövsiyə edir. Xatırladaq ki, Massachusetts ştatında da 80 yaşında kişinin şərqi at ensefaliti virusu daşıdığı aşkarlanıb və Amerika Birləşmiş Ştatında yayılan bu ölümcül xəstəliyə görə karantin tətbiq edilib.